kim incimesi və məni də seyriyən tamaşaçılarım var, məni sevənlər var, Xatirə xanım da var. Xatirə xanım, mənim pulum olmaya bilər, amma mənim sevən tamaşaçılar var. Doğrudan mən ora çıxanda tamaşaçıya güvənib çıxıram. Onu da deyəlim, məsələn, mən özü bugün sənin haqqında heç nə deməmişəm. Yəni sən mənlə müharibə eləmək istəyib onları yaddan çıxardırsan, əzizim, tamaşaçılar yenə də görür, hər şeyi görür. Məndən incimə, mən sənin adını çəkmədim. Nə oldu? Nə oldu sənə birdən-birə? Mehriban xanım, siz indi bayaq 10 dəqiqə bundan əvvəl dediniz xatirə toxunulmazdır. O bir söz var, deyir 100 dənə yiyənin olsun. Bir deyənin olmasın, bu bir. İkincisinə qalan yerdə də ki, siz Yaguar sürəndə şəhərdə, 2003-cü ildə, heç kimin altında Yaguar yox idi. Siz niyə ağlayırsınız, mən başa düşmürəm. Mən sənə söyləyəm, mən xahiş eləm Xatirə xanım, kimliyinə nası olmayaraq. Yağı mən Yaguar çoğanda sən Zaporoj sürürdün. Ola. Ola bilər. Ola bilər. Ola bilər. Zaporoj sürməkdə nə var axı? Niyə axı dünəndən bəri? Sən kimsən? Səviyyə belə, Zaporoj belə. Niyə axı bu söhbətlər gedir? Mən o söhbətlərmişim. Yox, Murad müəllim, indi real bir danışaq. Tamaşaçına baxır. Ay tamaşaçı, siz görürsünüz, mən burada başlayanda bir sözdür. Niyə? Gördünüz video söhbətdə də sən deyil, 5 dostun mənə çıxartmalıdır. O söhbə ki, siz demisiniz. Mən demisiniz. Əgər uşaqlarda xahiş eləyirəm, video varsa, bu dəqiqə xahiş eləyirəm, göstərsinlər ki, dünən sən mənim haqqımda deyəndə ki, xatirə onu çıxartmırlar, üçlüyə aparırlar. Verilişdən sonra siz dediniz ki, mən onu şov xatirinə deyirdim, mən zarafat eləyirdim. Mənə dediniz. Düzdür? Dediniz, yoxsa demədiniz? Ayrıq, indi də yəqin zarafat eləyirsiniz də məndən. Mənə zarafat eləməyin də, xayiş eləyəm. Sizlə bir zarafatın oldu. Siz deyirsiniz ki, Xatirə... Bir xatirə, sən ondan öncə orada vəddlər verilir, orada vəddlər verilir ki... Gördük axı, Xatirə, hamımız biz videoda gördük. Sən əz dostum, dedin ki, mən söz verirəm ki, biz orada qalsaq üçlüyə... Və Xatirədə elə əminlik var ki, mən əlimi götürüb gələcəm. İnanırsınız Xatirə dediklərim, yoxsa... Heç vaxt inanmaram. İnanmazsın, yaşa. Niyə? Mən açıba açıqlamırdım. O söhbət nəyin əsasında yarandı axı? Nəyin əsasında yarandı bu söhbət? Bugün deyəndə... Yəni, o sözlər deyəndə ki, nə vəd edirlər, minvanam sizə? Yox, bugün əslində Malikin şəkili atılmalıdır, Murad müəllim. Orada da gördük ki, Malikin səsi adı bilir ki, əli özünü öldür ki, əb olar, mənim söhbətim gedirək burada, siz niyə qırırsınız bir-birinizi? Bir dəqiqə, deyəndik. İlk də xatirəni çıxartmalıydı. Orada? Yox. Hə, Malik, yoxsa yox? Elə bir şey olmuyor. Olmuyor, gedin Malikdən.